Bu bir şəhid dəfni deyil. Böyük bir dövlət xadiminin də dəfni deyil. Amma bugünkü məmurlara örnək olan, dərs olan bir məmur dəfnidir. Təsəvvür edirsinizmi? Bir məmurun dəfnində böyük bir kənd qəbristanlığında dayanmağa boş yer yoxdur. Rayət İmam Əliyev, vətəndaş mövqeyimlə qarşınızdayım. Ordubad rayonunun kiçik bir Dırnız kəndinin təqaüddə olan keçmiş direktoru Əmiraslan müəllim Fərəzovun dəfnidir. Mənim yolbayım, müəllimim, mənəvi atam sayılan Azərbaycana əsl örnək olan bir məmurun, əsl kişinin dəfnidir. Rüşvətsiz cəmiyyət arzusunda olan halal zəhmətli, təmənnasız məmur ordusunun komandanının dəfnidir. Sizə maraqlı gəlir, eləmi? Bir məmuru olan xalq sevgisi. Maraqlı gəlir, eləmi? Pensioner müəllimin dəfnində bu izdiham, millərlə insan seli. Xaricdə Azərbaycanın müxtəlif yerlərində olan yurtdaşlarımızın Ordubad rayonunun Dırnız kəndinə getmək üçün hava limanına axışması, məhz onun dəfni üçün insanların çoxluğundan azalan 2 əlavə təyyarə reysi açması sizə maraqlı gəlir, eləmi? Bir təqaüddə olan müəllimin yasına Naxçıvan Ali Məclisinin rəhbər şəxsləri, təhsil naziri, icra başçıları, yüksək rütbələrin iştirakı inandırıcı gəlməz sizə. İnanmırsınız. Mən də onu tanımasaydım, görməsəydim, sizlər kimi eşitsəydim inanmazdım. Amma şagirdi olmuşam. O dəfnində iştirak etmişəm. Gözlərimin şahidiyəm. 3 gün bundan əvvəl. Əmiraslan Fərəzov topa bülletin dırnaq arası aşiqləri olan müəllimlərin rəhbəri olmayıb. Valideynlərdən, şagirdlərdən nəsə uman, pul alıb müəllimlərə dərs saatı verən direktor da olmayıb. Ədalətli olub, təmənnasız olub, soyuqda, qışda, işıqsız, ataplenyasız bir kənd məktəbinə öz evindən neft gətirib bir ocağı isindirən olub. Ömrünün 45 illik pedaqoji fəaliyyətinin 40 ilini bir kənd məktəbinə rəhbərlik edən əfsanəvi, örnək olan bir direktor olub. O 45 il fizika riyaziyyat müəllimi olaraq nəinki öz kəndinin, qonşu kəndlərində uşaqlarını gətirib öz evində onlara təmənnasız, pulsuz repetitorluq edən, fizika riyaziyyatdan ali məktəblərə hazırlaşdıran bir müəllim olub. Eyni ilə mənə də, inandırım sizi. Əmiraslan müəllimin evinə hazırlaşmağa gedən heç bir adam deyə bilməz ki, əməyi üçün şagirdlərdən nəsə umub pul alıb, əksinə, dərsdən sonra da öz evimizdə görmədiyimiz ləziz təamların, çərəzlərin dadına baxmışıq o evdə. Bir kasıb direktor müəllimin həm pulsuz hazırlaşdırmağı, həm də şagirdlərinin qarnını doyurması hamıya qəribə gələr, inanmazlar. Amma bu bir həqiqətdir. Şagirdlərindən bir təmənnası olub, ali məktəbə qəbul olunan da ona bir qələm, yəni ruçka hədiyyəsi və hər qələmin də üstünə o tələbənin adını yazaraq rəfə qoyurdu. Otağındakı qələmlərin sayı mini keçib artıq. Bakıya gələndə də ali məktəbdə oxuyan tələbələrini gedib ziyarət edərdi. Milli Azadlıq hərəkatında iştirak etdiyinə görə 1990-cı ildə o vaxtki Naxçıvan təhsil naziri yalmanmaq üçün onu direktorluqdan azad etdi. Bilirsinizmi nə oldu? Valideynlər uşaqlarını dərsə buraxmadı. Məktəb boykot edildi. Təhsil naziri bu fırtınanın qarşısında davam gətirə bilməyib onu yenidən işinə qaytarmağa məcbur oldu. Əmiraslan müəllim Fərəzov Naxçıvan təhsil nazirinə qalib gəldi o zamanlar. Çünki el adamı idi, xalq adamı idi. O tələbələrindən təmənna güdmədiyi üçün Azərbaycanın yüksək məmur postlarında oturan onun tələbələri də rüşvətdən, korrupsiyadan uzaqdır. Belə bir adamı itirdi. Onun maddi cəhətdən var dövləti yox idi. Amma Naxçıvanın, bəlkə də Azərbaycanın mənəvi cəhətdən ən varlı adamlarından biri idi. Onun varı dövləti çiçəklərim adlandırdığı şagirdləri idi. Həmişə deyərdi ki, bir insanın var dövləti qiyməti tabutunun arxasınca gedən insanların sayı qədərdir. O qiyməti mən 3 gün bundan əvvəl onun dəfnində gördüm. Tabutunun arxasınca gedən, evlərindən məzarlığa qədər maşınsız 3-4 kilometrlik məsafəni çiyinlərində aparan 10 minlərlə insan seli onun qiyməti varı dövləti idi. Qoy bu dəfn bütün Azərbaycana dərs olsun. Məmurlar,
Bu rüşvətdən, sərvət yığmaqdan əl çəkin. Var dövlət pul hərisliyindən əl çəkin. Heç kəs o dünya heç nə aparmır. Siz də aparmayacaqsınız heç nə. Amma elə edin ki, Əmiraslan Fərəzov kimi ola bilin. Sizin də tabutunuzun arxasında heç olmasa onun 1/3 qədər sizə qiymət verən insan sevi olsun. Ruhun şad olsun böyük adam. Əmiraslan Fərəzov.